Siz siyasətə əxlaq gətirdiniz. Siyasətə sevgi gətirdiniz. O əxlaqı bizim millətə Məhəmməd Əmin Rəsulzadə və yoldaşları gətirdi. Nəsib bəy Yusuf bəyli ev kirəsini vermək üçün atasına müraciət eləyirdi. Həmin əxlaqı siz gətirdiniz. Və daha doğrusu, mən sən deyə müraciət eləyə bilərəm. Çünki sən həm də bizim mənəvi atamız olmuşsan. Cəlilabadın Ağdaş kəndindəyik. Bu möhtəşəm təbiətə malik olan bir yurt. Bax, hal-hazırda məzarını ziyarət etdiyimiz Tarix üzrə fəlsəfə doktoru Qasen Dilavər Əzimlinin doğulduğu və son mənzilə yola salındığı bax, bu məkan. Dilavər bəy təkcə Azərbaycan elmi üçün yox, bütün Azərbaycan məqbələsi üçün də əvəz olunmaz bir şəxsiyyət idi. Dilavər bəyin ikisi təbii ki, təkcə ailəsi üçün, təkcə bu gözəl kəndi Ağdaş üçün deyil, həm də Tövlükdə Güneyli, Quzeyli Azərbaycan üçün, Göyçər üçün, Zəngəzur üçün, Borsalı üçün, Dərbənd üçün böyük itkidir. Bu həm də fədakar alim kimi, cəsarətli alim kimi də hər zaman ürəklərdə məskən salan, əbədi məskən salan bir insan idi. Əziz dostumuz, tarix üzrə fəlsəfə doktoru, bütün Azərbaycan ideallı, Rəsulzadə Elçi bəy sevdalısı Dilavər Əzimli. Bax, bu möhtəşəm təbiəti olan Ağdaş kəndində və arxada müşahidə etdiyimiz bax, o evdə dünyaya gəlib və son ömrünün sonuna qədər bax, o evi tikiblər və o evdə də son anlarını demək olar ki, əslində biz gözləmirdik onun belə erkən həyatına köçməsini, amma ömrünün son illərini bizim üçün nə qədər gözlənilməz olsa da, bax, o evdə keçirib, bu həyətdə onun xatirələri var, bu kəndin hər küçəsində, hər zığırında onun xatirələri var. Ruhu şad olsun, onun evinə gəlməyi də özümüzə borc bildik. Bizim üçün ağır etkidir, Azərbaycan üçün ağır etkidir, Türk dünyası üçün ağır etkidir. Məşhur tarixçi alim Dilavər Əzimlinin bacısı oğluyam. Bugünkü gündə onun 40 günüdür, anım günüdür. Mən istərdim ki, onun haqqında bir-iki kəlmə doğulduğu evdən, böyüdüyü həyətdən, boya başa çatdığı kənd haqqında məlumat verim ki, bilməyənlər də tanısın, bilsin. Onun sadəliyi, gözəl xasiyyəti, gözəl insanlığı hamıya məlumdur. Bilməyənlər də qoy bilsin ki, o necə sadə bir insan idi. Bu həyatda o böyüdü, başa çatdı, sonra oxumağa getdi, Bakıda alim oldu. Amma alim olsa da, böyük insan olsa da o sadəliyin həmişə saxladı. Həmişə bu həyata gələrdi, bu həyatda ot biçərdi, bu göy otlardan, bugünkü günlərdə. İnsanlarla ünsiyyətdə olardı. Valla körpə ilə körpə, böyü ilə böyüydü. Uşaqlarla hətta gedirdi stadionda, futbol oynayırdı bu yaşında. Bu ev onun, bizim yani babamızın baba evidir. Bu gördüyüz köhnə evin yerində təzə ev dikmişik. Böyüdüyü, başa çatdığı evdir. Bu evdə ona qismət oldu. Bu evin açılışında da iştirak elədi, gəldi. Onun böyük bir arzusu vardı ki, bütün tayfanı, nəsli hamısını yıxsın bura. Atadan, anadan, qohum olanların hamısını bu evdə təqdimat keçirsin. Amma qismət olmadı. Heyif ki, o arzusu ürəyində qaldı onun. Bu il onu yayda eləyəcəkdi. Qismət olmadı. Dilavər Əzimli haqqında nə deyə bilərəm? Mən onun bacısı oğlu olsam da, amma biz dost, qardaş olmuşuq. Çünki evlərimiz yanaşı olub, bir yerdə böyümüşük. Bir yerdə yatmışıq, bir döşəkdə. Bir yerdə böyümüşük.
O qədər onun haqqında xatirətlərim var, vallahi danışanda ürəyim kövrəlir. Dünyanın heç yerində bəlkə də bu gözəllik yox. Bu qədər səfalı, gözəl dağlar, dərələr, çaylar, Muğanla aranın qarışdığı bir yerdə. Bu cür gözəl Azərbaycanın bəlkə ikinci bir guşəsi mən elə bilirəm ki, tapa bilmərim vallahi. Bu gözəl guşəni qoyub getdi mənim daim. Heyf, heyf. Bütöv Azərbaycan idealının ləyaqətli təmsilçilərinin olan Dilavər Əzimli bir alim kimi, bir insan kimi, bir mücahid kimi daim bu yolda ön cəhbədə oldu. Təsadüfi deyil ki, Dilavər bəyin müxtəlif televiziya proqramlarında öz yazıları və öz elmi məqalələri ilə yanaşı, müxtəlif televiziya proqramlarında da bütövlük məfkurəsi ilə bağlı ayrı-ayrı çıxışları var. Mənim də Soydaş proqramında hər zaman Dilavər Əzimli eşitmək bizə xoş olmuşdu. Düşünürəm ki, Soydaş proqramını bir daha onun xatirəsinə vərəqləməyə dəyər. Biz bugün Azərbaycana Mübariz İbrahimov nümunələrini, Fərid nümunələrini təqdim etmək əvəzinə tamamilə ayrı problemləri təqdim edirik. Ailə, məişət məsələlərinə girişirik və bu ailə məişət məsələlərini bütün ailələrə təqdim edirik. Və burada çoxları iştirak edir, sizə deyim. İstər iqtidar düşərgəsində, istər müxalifət düşərgəsində. Mən sosial şəbəkəni ciddi izləyən adamam və hər iki tərəfin trollarının nələr yazdığının şahidi oluram. İkinci Azərbaycan efir məkanı çox ciddi şəkildə qüsurlara malikdir. Azərbaycan efir məkanından verilən verişlərin səviyyəsi həddən artıq aşağıdır. Deyərdim ki, 1-2-3-4 verilişi çıxmaq şərti ilə, deyək ki, rəsmi Azərbaycan televiziyasında, ictimai kanalda və digər televiziyalarda, amma əsasən, bayaq dediyimiz kimi, dəyərsizliyə aparan dəyərləri bizə təqdim edirlər. Bu, çox gözəl yerə toxundunuz, Rüfət bəy. 1918-ci ildə əslində burada Azərbaycan adlandırması ilə bütövlük şüurunun canlanmasına xidmət edirdi. Təbii ki, bu böyük dəyərli bizim Məhəmməd Əmin Rəsulzadəmiz olmaqla ətrafındakı öz cümhuriyyətçilərin birbaşa fəaliyyəti idi ki, bunu bizə ərman edədilər. Yəni, bu Azərbaycan adını qoymaqla Güneyin, bütünlüklə Güney, Dərbən, Borçalı, İravan bu məsələləri özündə ehtiva edirdi. Və zaman-zaman bu məsələ gündəmə gəlib, açıq deyək. Hətta Sovetlər dönəmində də burada müxtəlif təşkilatlar olub, İldırım təşkilatı, filan təşkilatlar, 60-cı illər, sonra Təbriz radiosu, bu həmişə gündəmdə olub, amma təbii ki, 80-ci illərdə daha da yüksəldi və gəlib tutub bu dövrə. Bu, bilirsiniz, olduqca ciddi məsələdir və vacib məsələdir. Mən hesab edirəm ki, dövlət də insan kimidir. Onun ayağı olmasa, bir ayağı olmasa, bir əli olmasa yarımçıq olur. Və bu gün doğrudan da biz yarımçıq. Bizim qollarımız, ayaqlarımız başqa dövlətlərin ərazisindədir. Azərbaycan yeganə dövlətdir ki, öz əraziləri ilə həmsərhəddir. Azərbaycan yeganə dövlətdir ki, əraziləri 5 dövlətin ərazilərinə bölünüb və bu da bütövlük şüurunun parçalanmasına sərf edir. Əslində, mən həmişə yazıram ki, biz parçalanmış xalqıq. Yəni, 2 yerə bölünməmişik. Biz 5 yerə, 6 yerə, 7-8 yerə bölüblər. Dərbənd orada, nə bilim, Tiflis orada, qədim Azərbaycan torpaqlarıdır. İravan orada, Güney xüsusilə bu məsələ. Ona görə də biz, yadızdadırsa, ötən illəri biz böyük bir forum keçirdik bir tövrlüyünə bağlı. Kərkükdən tutmuş, ta Borsaliyə qədər, Dərbəndə qədər əhatə elədik ki, bu bütövlük şüurunun daha da genişlənməsinə nail olaq. Və bu istiqamətdə biz işlərimizi gücləndirsək, mən əminəm ki, ona nail olmuşuq olacaq. Əgər bugün Kərkükdəki Qarabağ məsələsində öz köməyini təklif edirsə, əgər bugünləri Güleydə, Bakı, Təbriz, Ankara, Bisara, Farsara,
demeli haykırırlarsa, traktör komandası önünde gelirse bu elbette devam edecek. Borçalı, Borçalı'da da bu istikamette iş gelir. İran orada demiyorlar ki Borçalıları parçalayıp bunun kabağını almak lazımdır. Çünkü bir tövbe şunu yaralayacak. İran Dermende girip, Dermende orada Şiadı altında ne kadar işler görüp, bak oranın artık parçalama üzere de o istikamette iş görmek lazımdır. Çok bu işler durur kabağımızda ve bu işlerin ötesinden gelmez ki, ben öyle gelir ki daha da o milli kuvvelerin konsolidasyonu olduğuca vacibdir. Çünkü bayağı dediğim kimi ne kadar ki bir tövbe şuurunu biz berdeleyebilmesi Qarabağda da uzacaq. Haç dilinin inkişafında Türk imperiyalarının əvəzsiz rolu olub və belə baxsaq ədəbi dil səviyyəsində inkişaf elətdiriblər. Yəni ondan əlavə fərqli cəmiyyətdə açıq deyək Üfət bəy. Məsələn SSRİ dönəminə bir baxın. Biz deyirik ki SSRİ xeyli fərqlənirdi deyək ki. Azərbaycan dilində universitetlər, Azərbaycan dilində institutlar sərbəst öz dövlətində dilini danışırdı. Yəni bunu vermişdi. Hətta 1979-78 konstitusiyasında. Mən elə bura gələndə bir daha vərəqlədim. Bunu İranda artıq önə çəkən tarixçilər var. Onlardan biri Həsən Rəşididir. Onun öz kitabında da qeyd eləyir ki, yəni bu artıq belə olmaz. Yəni nə təriyyət? 1935-dən sonra hamısını qadağan elədin. Yalnız fars dilin gündəmə saxladın. Əslində İranın öz içərisində hesab eləm, hətta o mühafizəkarların içərisində də bunu başa düşürlər. Amma artıq əməli addımın atılmasının tələbi qaldırılmalıdır. İran mənim öz subyektiv mövqeyimdir. Dindar ölkə deyil. İran siyasi şiəliyi əlində alət etmiş. Paniranizmə yox, fars şövinizmini yaradan və ona xidmət eləyən bir açıq deyək. Adın teokratik qoymuş bir dövlət. Ona bir şubiyə düşüncəsi də deyirlər. Bəli, bəli. Niyə görə deyirəm? Əvvəla bu İslam dövlətin əgər rəsmi eləyirsə, İslami qaydalara əməl eləməlidir. Yəni, ən böyük insan azadlığı, nə bilim, rahat insanların öz dilində danışmaq, fikirlərini bildirmək əslində, İslamın dini kitabı Quranda əksini tapıb. Bərabərlik, müsavat, təbii. Məsələn, belə baxaq da, üzr istəyirəm. Türkiyə dünyəvi dövlətdir. Amma əsl dini münasibət Türkiyədədir. Yəni, heç kəs orada məcbur elə bilər ki, sən dindar ol, dindar olma. İnsanlar könüllü şəkildə buna gəlib. Könüllü şəkildə də indi hesab eləyirəm ki, haradasa bir geriləmələr baş verəcək. Bu baxımdan yanaşsıq, mən şəxsən deyirəm, adı teokratik dövlətdir. Amma bu dövlətə teokratik demək olmur. Və bu cür rejimlər, açıq deyim, çox yaşaya bilmir. Nə qədər sıxsa, ondan sonra inkişaf yenidən başlayır və bu inkişaf nəticəsində də onun fəsadları ağır olur. Bir şey də xatırlatmaq istəyirəm ki, o elə bilirdi ki, ölüm günü bilirdi. Böyük dayımızdır. Dekabr ayında rəhmətə gedəndə, onu bastırandan sonra qəbrin yanında bir yer göstərdi, dedi, bura heç kimi buraxma, bura mənim yerimdir. O hələ də mənim xatirimdən çıxmır. Elə bilirdi ki, öləcək. Dilavər Əzimli öz atası və əziz anası ilə yanaşı bu məkanda, bu möhtəşəm təbiəti özündə əks etdirən məkanda son mənzilə yola salınıb, son mənzilin mübarək olsun, əziz Dilavər bəy. Ruhu şad olsun, yolu davamlı olsun. Bütöv Azərbaycan yolu, mən düşünürəm ki, Dilavər Əzimli və Dilavər Əzimli kimi dəyərli insanların tutduğu işıqla davam edəcək.